Nərgiz Tibb Mərkəzində tibbin bir çox yenilikləri mövcuddur. Allergolog Profesör Lalə Allahverdiyeva, gastroenterolog Azər Quliyev, fizioterapevt Sevinç Hüseynova, endokrinolog Mehri Həsənova, psixolog Lamiyə Tahirova, nevrolog Könül Nəcəfli, ginekolog Təranə Babayeva, androlog Akif Mehrəliyev, dermatokosmetolog Könül Hüseynova. Bütün bunların hamısı klinikanın baş həkimi, tibb elmləri doktoru Məlahət Qəhrəmanovanın rəhbərliyi ilə həyata keçirilir. Nərgiz Tibb Mərkəzi. Yaşamağa dəyər.